Neftçalada 44 mənzilli yaşayış binası yanıb. Hadisə bu gün axşam saatlarında şəhərin Heydər Əliyev prospektində qeydə alınıb. İlkin məlumata görə alov yaşayış binasının sonuncu mərtəbəsindən başlayıb. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinə məxsus yanğın söndürən maşınları, xeyli sayda canlı qüvvə və Neftçala xəstəxanasına məxsus 4 təcili tibbi yardım avtomobilləri cəlb olunub. Yanğın zamanı xəsarət alan olmayıb. Qorxu içində olan bəzi sakinlərə ambulator yardım göstərilib. Yanğın söndürülüb. Alovun digər ərazilərə keçməsinin qarşısı alınıb. Faktla bağlı araşdırma aparılır.